Azərbaycanda yeni istifadəyə verilən müasir heyvandarlıq komplekslərində inəklərdən sağılan südü elə yerindəcə təhlükəsiz qaydada içmək mümkündür. Yəni, südü qaynatmağa ehtiyac yoxdur və təzə südün bütün faydalı vitamin kompleksindən yararlanmaq imkanı var. Belə komplekslərdən birinin 2020-ci ildə istifadəyə verilmiş Kürdəmir Süd Emalı Müəssisəsinin rəhbəri Nəbi Paşayev Reala müsahibəsində bildirib ki, bu imkan kompleksdə tətbiq edilən sürü idarə etmə sistemi nəticəsində yaranıb. Çünki sürü idarə etmə sistemi südü birbaşa içmək üçün təhlükəsiz olmayan inəklərin sağılmasına imkan vermir. Ümumiyyətlə, sistem elə bir sistemdir ki, ümumiyyətlə xəstə olan heyvanlar olarsa, müalicə altında olan heyvanlar olarsa, bunlar sistemə qeyd olunur. Və bunların sağlam sürüyə qarışma imkanı yoxdur. Əgər qarışsa belə, sağım sırasında maşınlar həmin heyvanı sağmırlar. Avtomatik olaraq dayandırır və tormozlayırlar. Orada olan fermerlərimiz də o heyvanı artıq sağıma almır və yenidən sağlıq mərkəzinə göndərir. Ümumiyyətlə, hər dəfə bizdə deməli, südün yenilik dərəcəsini müəyyən eləmək üçün laboratoriyalarımız var. O laboratoriya son model laboratoriyadır. Nəinki südün, yemin, heyvandan alınan patoloji nümunələrin fiziki, kimyavi, mikrobioloji, bioloji analizlərinə aparılmaqdadır və yəni hər şey kontrol altındadır. Onu, və süd hazır məhsul olacaq, süd də davamlı analiz olunmaqdadır. Müəssisədə südün mikrobioloji və bioloji tərkibi yağlılıq dərəcəsindən bağlı analizlər aparılır. Eyni zamanda heyvanlardan mütəmadi qan nümunələri götürülərək analiz edilir. Buna paralel olaraq heyvanların qidalandıqları yem üzərində də analizlər həyata keçirilir. Kürdəmir Süd Emalı Müəssisəsi Eynadlı Aqroparkda yerləşir. Aqroparkda həm əkinçilik, həm də heyvanlarlıq məhsulları istehsal olunur. Yəni istehsal olunan yemlərin təhlükəsizliyinə də nəzarət edilir. Heyvandarlıq sahəsinin bütün yem bazası əkinçilik sahəsindən təmin olunur. İstər qardalı silosu, istər arpası, buğdası, şəkər posası deyilən yem qatqısı var. Yem qatqısı deyil də, yem məhsulu var. Hamısı bizim əkinçilik sahəsindən təmin edilməkdədir. Ümumiyyətlə, aqroparkın əkinçilik sahəsi müasir suvarma sistemlərindən təmin olunmuşdur. Pivot, dragline, damlama suvarma sistemlərindən təchiz olunmuşdur. Bu suvarma sistemləri də mərkəzi suvarma sistemi tərəfindən idarə olunmaqdadır. Bundan başqa əkinçilik sahəsinin iki böyük süni gölü var. Hansı ki, bu ərazimiz Baş Şirvan kanaldan suyunu götürür və demək olar ki, axırıncı su müştərisidir. Ona görə də burada yayın müəyyən dönəmlərində su sıxıntısı olur. Ona görə də şirkət tərəfindən böyük ki, su hövzəsi yaradılmışdır. Yaradılan su hövzələrinin ümumi tutumu 2,6 milyon tondur. Su sahələrə və heyvanlarlıq kompleksinə güclü nasoslarla göndərilir. İnəklər əsasən müəssisənin özündə tədarük olunan yemlə qidalanır. Həm inəklərin xüsusi sürücülük növündən olması, həm də yem rasionunun xüsusi seçilməsi hər inəkdən gündəlik süd istehsalını adi inəklərlə müqayisədə 5-6 dəfəyə qədər artırmağa imkan verir. Əgər orta fermer təsərrüfatında bir inəkdən gün ərzində orta hesabla 7-8 litr süd sağılırsa, kombinatda bu rəqəm 35-40 litr ətrafında dəyişir. Günlük heyvan başı ortalama süd miqdarı 34-37-38 litr arasındadır. Bu mövsümə görə dəyişir. Heyvanlarımız Holstein Fries cinsindən ibarətdir və bu heyvanlar üçün bu rəqəm normal bir rəqəmdir. Burada avtomatik yemləmə, günlük rasionlar, sonra yemə daxil olan məhsulların keyfiyyəti yüksək səviyyədə olduğundan və yemləmə xüsusi avtomatik maşınlar vasitəsilə həyata keçirildiyindən və ayrıca da heyvan sağlamlığına burada çox ciddi bir şəkildə nəzarət edildiyindən nəzarət edilmənin nəticəsi olaraq da süd ortalamamız dediyimiz kimi yəni 34-38 litr, hətta bəzi zamanlarda 40 litr ortalamamız olur heyvan başına. Bu müəssisədə toplam 4000 baş inək saxlanılır və onların 2100 başından süd sağılır. Bu inəklər ölkə üzrə iri buynuzlu malqaranın 0,16%-ni təşkil etsələr də, onlardan sağılan süd ümumi ölkə göstəricisinin 1,2%-nə bərabərdir. 2023-cü ildə Azərbaycanda toplam 2,3 milyon ton istehsal edilib. Kürdəmir Süd Emalı Müəssisəsinin göstəricisi isə 27 min ton olub. Yəni bu inəklərin məhsuldarlığı 7,5 dəfə çoxdur. Kürdəmir Süd Emalı Müəssisəsi Eynadlı Aqroparkda bitkiçiliklə bağlı da uğurlu nəticələr əldə edib. Aqroparkın ümumi ərazisi 4200 hektar sahəni əhatə edir.
Aqropark ərazisində həm yazlıq və payızlıq, həm də təkrar əkinlər nəzərə alınmaqla toplam 5000 hektar sahədə əkin aparılır. Aqroparkda arpa, buğda, ərzaqlıq buğda, qarğıdalı, silos, yonca, soya, pomidor, xiyar, şəkər çoğunduru və s. kimi bitkilər əkilməkdədir. Ümumilikdə aqroparkda il ərzində 80-100 min ton bitkiçilik məhsulu istehsal edilir. Heyvandarlıq kompleksində əldə edilən gübrə hesabına əkin sahələrinin münbitliyinin artırılmasına nail olunub. Bu isə buğda və çoğundur kimi məhsulların istehsalında uğurlu nəticələrə gətirib. Buğda əkinlərimizdən biz hektara 6 ton, 7 ton, bəzən 7 ton yarım hektara məhsul götürə bilirik. Çuğundur sahəsi ildə ortalama götürdüyümüzdə 600-800 hektar çuğundur, şəkər çuğunduru əkilir ki, ortalama göstəricimizdə 80 tonların üzərindədir. Keçmiş ildə biz hektardan, ümumi hektarın ortalamasından 91 ton şəkər çuğunduru istehsal elədik. Hansı ki, bunun şəkərli faizi də 16.5-in faizin üzərindədir. Ən böyük göstərici idi və Azərbaycanda biz ən rekor nəticəni əldə eləmiş olduq. Təbii ki, bu bitkiçilik məhsullarının istehsalında əldə edilən nəticələr ölkənin ərzaq təhlükəsizliyi üçün xüsusilə önəmlidir. Amma kompleksin əsas hədəfi ölkənin süd məhsulları ilə özünün təminatının yüksəlməsinə dəstək verməkdir. Müəssisədə çox çeşiddə süd məhsulu istehsal olunur və bunların içərisində kərə yağı istehsalına xüsusi diqqət yetirilir. Statistikaya əsasən 2023-cü ildə Azərbaycanda hər il 43 min ton kərə yağı istehlak edilib. Bunun yalnız 27 mini ölkə daxilində istehsal edilib. 16 min ton kərə yağı, yəni ümumi istehlakın 38% isə idxalın payına düşür. Kürdəmir Süd Emal müəssisəsi bu vəziyyəti nəzərə alaraq əldə edilən südün bir hissəsini kərə yağı istehsalına yönəldir. Hər il müəssisədə 150 min ton yüksək keyfiyyətli kərə yağı istehsal edilir. Müəssisə region əhalisinin məşğulluğunun təminində də xüsusi rol oynayır. Hazırda qurumda 230 nəfər daimi işçi çalışır. Mövsümdə işçi sayı 500-ə kimi yüksəlir. Bu isə region əhalisinin rifahının yüksəlməsində xüsusi rol oynayır.